O, Şuşanı azadlığa, Azərbaycana qovuşduran qəhrəman hərbçilərimizdən biridir. Etibar Həsənov. Doğmaları, ailəsi, övladları ilə yanaşı vətənə də etibarlı oğul oldu. Gədəbəy rayonunun Qarıkənd kəndində anadan olan Etibar 2009-cu ildə hərbi xidmətə yollanıb. Vətənə ilk xidmətini uğurla başa vuraraq qayıtdıqdan sonra ailə qurub. Daha sonra hərbiyə olan marağı onu yenidən ordu sıralarına qaytarıb. Müddətdən artıq hərbi qulluqçu kimi fəaliyyətə başlayıb. Əvvəllər Ağstafa getdi, bir il orada işlədi, sonra perevod aldı, gəldi Saratovka. Bir 6 ayda burada işlədi, sonra çağırdılar hərbi xidmətə, yenə döyüşə. Yine buradan da döyüşə getdi, 6 gün, 7 gün belə təxmini zəng gəlmədi. 10 günə qədər bir məlumat oldu, getdim Saratovka, hərbi hissə. Dedim, belə-belə, heç mən uşağımdan bir məlumat ala bilmirəm. Dedi, Şuşadadırlar, heç bir təhlükə yoxdur, orada xidmətdədirlər. Ondan sonra elə qardaşım oğlu zəng edilər ki, belə-belə Etibar şəhid olub. Bir mənim balam yox, xidmətdə olan balaların hamısı. Hamısı eyni ilə el oldu. Rəhmətə gedəni də, qalanı da. Hamısı döyüşdə oldu, torpağımızı azad elədi. Vətən müharibəsi zamanı Füzuli, Şuşa uğrundakı döyüşlərdə şücayətlə vuruşan Etibar Həsənov, Şuşanı düşmən əsarətindən qurtarandan bir gün sonra şəhadətə yüksəldi. Artıq hər il zəfər günümüzdə xalq onun kimi igid vətən oğullarının da şəhadətini, əbədi qalibiyyətini qeyd edəcək. Etibar orada qəhrəmanlıq göstərir, həqiqətən də, yəni bunu tək mən yox, bütün döyüşçü yoldaşları danışır. Etibar Füzuli Şuşa döyüşlərində iştirak elədi, Şuşa döyüşlərində şəhid oldu. Şəhidlik hər kəsə qismət olmur, bunu hamı bilir. Hər döyüşçüyə də qismət olmur. Həm çox böyük zirvədir, o da Etibara qismət oldu. Vətən yolunda canını fəda edən Etibar Həsənov ölümündən sonra vətən uğrunda, Şuşanın azad olunmasına görə, hərbi xidmətlərə görə medalları ilə təltif edilib. İndi Etibarın arzuları vətənə əmanət etdiyi iki övladı ilə boyatır.